Bugün biz burada Qarabağ Dikəlik Fondu olarak Bakıda keçirilən ənənəvi marafonun tərəfdaşı kimi bizim Qarabağda ekoloji tarazlığın bərpasına həsr olunan bir pavilyonla çıxış edirik. Burada bugün bizim pavilyonumuzda ziyaretçiler hem de ki Qarabağın ekoloji bərpasına öz töhfəsini verə biləcəklər. Çünkü bizim pavilyonda Qarabağ için ağacların iana edilməsinin imkanı yaradılıb. Bundan başqa bizim tərəfdaşımız olan şirkət tərəfindən marafonun qalibləri adından Qarabağ için 1500 ağac da iana edilib ki, qaliblərlə birlikdə biz bunu yaxın gələcəkdə işğaldan azad edilmiş ərazilərdə bir bağ salacaq. Bundan başqa qeyd etmək istərdim ki, bugün marafonda bizim komandamızın üzvləri kimi 50-dən artıq marafonçu iştirak edir, Bakı Marafon Klubunun üzvləri. Bu isə o deməkdir ki, müxtəlif cəmiyyətimizin müxtəlif nümayəndələri artıq bizim təşəbbüsümüz dəstəkləyirlər. İnanırıq ki, bugün burada biz ictimaiyyət arasında Qarabağın meşələrinin bərpası ideyasını təşviq edə biləcəyik. Bu da öz növbəsində Qarabağın təbiətinin bərpasına öz töhfəsini verəcək.